intervyaya baxırsınız. Bu gün əsrin müqaviləsinin imzalanmasından 25 il ötür. Məs bu müqavilə Azərbaycanın istər siyasi, istərsə də iqtisadi həyatında bir dönüş yaratdı. Bu gün biz bu müqavilənin imzalanmasından və ölkəmiz üçün əhəmiyyətindən danışacağıq. Qonağım iqtisadçı alim Vüqar Bayramovdur. Vüqar bəy, xoş gəlmisiniz. Xoş gəlmisiniz. Hər vaxtınız xeyir. Vüqar müəllim, məlum olduğu kimi ə, qeyd etdim, 25 il ötür bu əsri müqaviləsinin imzalanmasından. Heydər Əliyev tərəfindən məylləşdirilmiş neft strategiyasının tarixi ümiyyət haqqında fikirlərinizi bilmək istəyirdik və əslin müqaviləsi Azərbaycana nə verdi? 1994-cü ildə əsrin müqaviləsi bağlanan zaman təb ki Azərbaycan iqtisadiyyatı tamamilə fərqli idi. İqtisadi baxımdan, siyasi baxımdan fərqli bir dövrü idi və nəzərə alsaq ki, Azərbaycanın ümumdaxili məhsulunun həcmi təxminən 400 milyon manat ətrafında dəyişirdi və ötən müddət Azərbaycanda ümumdaxili məhsul həcmi 82 milyard manata qədər yüksəldi. Yəni kifayət qədər böyük bir fərq yarandı ə və vəyni zamanda təbii ki, göy siyasi, göy iqtisadi vəziyyət tamamilə fərqli idi. Mənə səyid baran əsrin müqaviləsinin bağlanması və əsrin müqaviləsində Azərbaycanın maraqları nəzərə alınması heç də asan değildi. Azərbaycanın investisiya imkanları praktik burada yox idi. Və xüsusən nəzərlə salsak ki, keçmiş SSR-ın son illərində və xüsusən də 1985-ci ildən sonra Xəzərin Azərbaycan hissəsində olan yataqlara investisiya qoyuluşları azalmışdı və həmin dövrdə təbii ki, keçmiş ssər dövründə daha çox Rusiyada olan yataqlara investisiya qoyuluşu ilə əlaqə keçirdi. Və baxın, bu da birbaşa ona bağlıdır ki, Xəzərdə nefti çıxarmaq daha müasir texnologiya tələb edirdi və o zaman keçmiş ssərinin bunun maariləşdirmə imkanları yox idi. Və təbii ki, 1994-cü il də Azərbaycan müstəqillik əldə etdiyi illər idi. Və nəsib itibara ilə həm siyasi, həm iqtisadi baxımdan gərgin illər idi. Həm nəzərə alsaq ki, inflyasiya səviyyəsi ə nəinki faizlə və dəfələrlə ölçülürdü və Azərbaycan iqtisadiyatında iqtisadi artımı praktik olaraq bərpə etmək mümkün deyildi. Ə, və belə bir dövrdən 1994-cü ilin sentyabrında əsre müqaviləsinin imzalanması təb ki Azərbaycan üçün ə, yalnız yeni strategiyanın formalaşması deyil, eyni zamanda ə, növbəti illərdə və ötən 25 ildə ə, Azərbaycan iqtisadiyyatının inkişaf tempini məyənnəşdirməsi baxımından çox vacib oldu. Və çünki bir tərəfdən ə, sosial və iqtisadi tələbin və ümmetra validə olan ehtiyacın ödənilməsi üçün yeni layihələrə ehtiyac var və Azərbaycan üçün yeni layihə təbii ki, neft sektoruna investisiya cəlb edilməsi ola bilərdi. Digər, digər tərəfdən nəzərə alınsa ki, Xəzərin saxsı müəyyənləşdirilməmişdi 94-cü ildə xarici investisiyanı cəlb etmək asan deyildi və ümumsən də investorların ən ciddi arqumentlərindən biri onlarla ibarət idi ki, Azərbaycan və Rusiya arasında Xəzərin saxsı ilə bağlı anlaşma imzalansa, məhz Xəzər Xəzərdə Rusiyanın Azərbaycan dəniz sərhədləri məyənnərsə. Təbii ki, bu da zaman alırdı və nəticə itibaraq Xəzərin sahil məyənnəşdirməməsi investorlarda müəyyən bir risk faktoru formalaşdırdı. Yəni eləcə də nəzərə alsaq ki, regionda və xüsusən də ölkədə iqtisadi və siyasi vəziyyət təsdiqlənsə olmadığına görə, uzunmüddətli dövrdə investorlar üçün məsəl proqnozlaşdırma problemi var idi. Etiraf etmək lazımdır ki, məs əsrin müqaviləsinin ərsiyə gəlməsində təbii ki, milli liderin sosial bir ə, rol oldu və onun siyasi rəadəsinin əsasında və xüsusən də MVŞ-lərin inandırılması və onların Azərbaycanın cəlb edilməsi və ə, bütün bu çətinliklərə baxmayaraq, həmin dövrün çətinliklərinə baxmayaraq, imzalanmış müqavilədə Azərbaycanın maraqlarının nəzərə alınması ə, təbii ki Azərbaycan üçün strateji baxımdan əhəmiyyətli idi. Və biz oxşar müqavilələr və xüsusən Qazaxıstanda imzalanmış müqavilələr və həmin müqavilələrdə hafsatın pay bölgüsündə Ə, nəzərdə tutulan şərtlər nəzərə alınsa, təkcə Azərbaycan ə, praktik olaraq ə, əsrin müqaviləsində məhz həmin maraqları qoruyub saxlaya bilirdi. Əsrin müqaviləsi sərsvəsində ötən müddətdə təxminən 8 milyard dollar yaxın investisiya qoyuluşuna şərait gətirilsə. Birinci mərhələdə 20 milyard dolları investisiya qoyuluşuna şərait gətirdiki, bu əmri investisiya qoyuluşları da məhz konsorsium tərəfindən etəkdir və təbii ki, tələb tə, olunan investisiya məbləği kifayət qədər böyük idi. Yeni texnologiyaya ehtiyac var idi. Şəffaf Ə, dərin qatlardan neftin hasil edilməsindən gedir. Əvər ki dövrlərdə Azərbaycan ə, nefti təxminən 200-300 metr ə, dərinlikdə hasil olurdu. Artıq söhbət ə, minlərlə ə, ifadə olunan bir dərinlikdən gedir. Çünki təbii ki, texnologiya ehtiyacı vardır. Bu baxımdan yerin texnologiya praktikaları və ümumiyyətlə növbəti dövrləri nəzərə alsaq ki, ə, daha dərin qatlardan neft hasilatının həyata keçirilməsi ehtiyacı olacaq. Bu baxımdan ə, texnologiya ehtiyacı vardır. Və ümum müddətdə məsələn əsrin müqaviləsinə bağlanması həmin texnologiyanın cəlb edilməsinə imkan verdi. Texnologiya gəldi, investisiya gəldi və təbii ki, Xəzər, xüsusən, təbii ki, növbəti dövrlərdə nəzərə alsaq ki, Qazaxstan belə bir anlaşma, yəni uğurlu anlaşmalar imzaladı və nəseitbən Xəzərə xarici investisiya cəlb etməsi mümkün oldu ki, bu da nəseitbən sorundan həm Xəzərdə, həmin dövrdə keçmiş sessi də aldıqdan sonra Xəzər həm də bir gərginlik dənizi idi və hətta ə proqnozlar fərqli gərginliyin olması ilə bağlı ə, irəli sürürdü amma ə, bu anlaşmalarla xarici investisiyanın gəlməsi həm də Xəzəri bir ə, o sülük gölünə çevrilməsinə, ə, sabitlik görünə çevrilməsinə, dənizənə çevrilməsinə imkanırdı. Baxın, düşünürəm ki, əsl müqavilə sı yalnız Azərbaycan üçün deyil, həm də region üçün və Xəzər yanı ölkələr üçün strateji əhəmiyyət daşıyır, çünki bu artıq Xəzərə ə, xarici investisiyan cəlb, cəlb edilməsi idi. Xarici investisiyan cəlb edilməsi Xəzər yanı ölkələrdə stabillik vəd edirdi və stabilliyin qorunmasını praktik olaraq gündəmə gətirdi və bu da 25 il ərzində reallaşdı. Yuxarımdır, bu Azərbaycanı hansı dividentlər gətirdi? Təbii ki, hər bir müqavilənin maliyyə səslandırmasının aparılmasına ciddi ehtiyac var. Əsərə müqaviləsində Azərbaycan üçün məhz siz qeyd etdiyiniz dividentlərin əldə edilməsi baxımından bəzi. Konkret olaraq hansı dividentlər əldə edildi və Nəzərə salsaq ki, ə, əsrin müqaviləsi çərçivəsində Azərbaycan 150 milyard dollardan artıb, həssəsən dövlət neft fonduna yığılan vəsaitləri qeyd etsək 150 milyard dollardan artıq və, və, vəsait dövlət neft fonduna cəlb olundu. Təbii ki, ə, və ə, söhbət əsrin müqaviləsi əsasında formalaşan dövlət gərilərləndir. Və əsrin müqaviləsi Azərbaycan dövlət gərilərinin artmasına imkan verdi. Biz əsrin müqaviləsi bağlandıqdan sonra illər üzrə Azərbaycan iqtisadiyatındakı dəyişimi və artım tempini və eyni zamanda dövlət gəlirlərindəki artımı nəzərə alsa, bir mənalı şəkildə qeyd etmək lazımdır ki, əsrin müqabiləsi və sonrakı mərhələdə dövlət neft fondunun formalaşması, dövlət neft fondu vasitəsilə vəsaitlərinin xərclənməsi Azərbaycanın daha böyük məbləğdə valyutanın daxil olması imkan verir. Və qeyd etdiyimiz kimi 40 milyard dollar yaxın investisiya sərəncə edilməsi bu yeni şəhərlərin yardılması baxımından vacibdir. Təbii ki, biz dəfələrlə vərin zaman təbii ki, televiziyada Əsrin müqaviləsinin əhmiyəti müzakirə olub və mən sadəcə təbii bütün onları yenidən təkrarlamaq şərtilə sadəcə bir məqamı to toxunmaq istərdim ki, əsrin müqaviləsi yalnız texnologiyanı Azərbaycanın cəlb edilməsi baxımından deyil, həm də həmin o texnologiyanın idarə, idarə edilməsi və texnologiya vərdişlərinin Azərbaycana transfer edilməsi baxımından çox vacib oldu. Sadəcə bir ə, müqayisəni qeyd etmək istərdim. Əsrin müqaviləsi bağlandığı müddətdə təbii ki, konsorsium Azərbaycan Meynəxəmiyyə şirkəti investisiya qoyuluşları həyata keçirdi və investisiya qoyuluşlarında bu həm də yeni texnologiyanın ölkəyə gətirilməsi anlamına gəlir. Və həmin dövrdə həmin texnologiyanın idarə edilməsində iştirak edən mütəxəssislər, mütəxəssislər və iqtisadi kadrların təxminən 95% xarici kadrları idi və praktik olaraq 5% Azərbaycanlı məsələn texnologiyanın idarə edilməsində istifadə etdi. Ötən müddətdə nə oldu bu günəsindən həmən texnologiyadır. Deməli o ki, 98% Azərbaycanla kadrlar tərəfindən idarə olunur. Yəni bu həssənə çox vacibdir. Bu həm də dayanıqlıq baxımından vacibdir. Söhbət sadəcə texnologiyanın Azərbaycana gətirilməsindən getmir. Söhbət eyni zamanda texnoloji vərdişlərin, yəni, texnologiyanın idarə edilməsinin məsəl Azərbaycanla transfer edilməsindən gedir. Və nəzərə etbarını biz açılan müqabiləsi bağlandıqdan sonra təmin müddətə diqqət yetirsək, Azərbaycan hökuməti təbii ki, dövlət neft şirkəti tərəfindən çox fəxrli müqavilələr imzalandı. Artıq yeni müqavilələrdə dövlət neft şirkətinin özünün və investisiya imkanları yarandı və Azərbaycan hökuməti yalnız Türkiyənin enerji sektoruna ötən illərdə 15 milyard dollardan artıq investisiya qoyuluşu həcmi keçirir. Və nəzərə aların bu həm də təbii ki, bizim əsrlə müqavilə sərfəsində enerji sektorunda iştirak edən şirkətlərin sərmayə qoyuluşu imkanlarını artırmasına imkan yaratdı. Onların artıq özünün yeni texnologiya gətirməyi vəmin texnologiyanı idarə etmək imkanlarının formalaşmasına imkan verdi. Bu baxımdan biz təbii ki, vərdişləri texnologiyanı əsl məqamlısı sərsəbəsində Azərbaycan transfer edə bildik və sözsüz ən böyük dividendlərdən birisi dövlət gəllərimizin artması və nəzəriət pəram dövlət gəllərimizin artması fonunda əldə edilən neft pullarının fərqli istiqamətlərdə və ümumiyyətlə fərqli sektorlarına ə imse cisə görüşar formasında həyata keçirilməsində oxunan əsrlə müqaviləsi üstünsən Azərbaycan üçün bu kontekstdən iqtisadi və sosial baxımdan vacibdir və növbəti dövrlərdə təcrübəsel müqaviləsinin təsirləri Azərbaycan, müqabilə... Azərbaycan iqtisadiyyatında hiss olunacaq. Lərdişlər deyəndə yəqin ki həm də təcrübə nəzərdə tuturuq bizim təcrübəmizdə. Tə... Tamamilə doğrudur. Məsələn bu həm də yalnız ə, vətəndaşlar, yəni həmin mütəxəssislər üçün də həm də ə, şirkətlər üçün bir təcrübə formalaşdırır. Yəni bu gün Azərbaycan şirkətləri yalnız dövlətə nə şirkət deyil, digər daha sonra formalaşan şirkətlər, özəl şirkətlər, texnologiyanın tətbiq edilməsi və texnologiyanın istifadə edilməsi ilə bağlı vərdişlərə və tərzbiyyəyə malik oldu ki, bu dənəsənə süsən də enerji sektorundan, neft, neft və qaz sektorunda artıq sifarişlərin əhəmiyyətli hissəsinin yerli şirkətlər tərəfindən qəbul edilməsi, alınması və icra olması olan xəbəri verir ki, həm də yerli şirkətlər məsələn tərzbiyyəyə nail olmağın imkanı qazandırır. Yuqar məllim, o vaxtdan bu günə qədər nə qədər neft hasil olunub, nə qədər deyə bilər təxmin olaraq? Təxminən hasil, yəni nəzərə alsaq ki, qeyd etmişsiniz kimi dövlət neft fondu ə, və ölkə daxil olan neft pullarının həcmi 150 milyard dollardan artıb olub və ötən müddətdə əslə müqavilə çərçivəsində ə, 500 milyon tona yaxın neft hasil edilib. Hasil, ed bildiyiniz kimi, hasilətin pay bölüşdürsündə matriks prinsipi əsasında mənfəət neftinin bölüşdürülməsi həyata keçirilir. Yəni prinsip bundan ibarət idi ki, ə ilk növbədə xərcin, yəni şirkətlər gəlib xarici şirkətlər onlar sərmayə qoyulu şəyətdə keçir və birinci növbədə həmin o xərcin qarşılanması və bunun kontekstində artıb nisbətən kiçik mənfəət neftinin mənfəət pulunun bölüşdürülməsi həyata keçir. Amma növbəti mərhələdə artıq xərcin qaytarılması tamamlandıqdan sonra, çünki müəyyən müddətdən sonra artıq BP daxil olmaqla digər aparıcı şirkətlər ə İMSEC etdikləri pulu geri ala bildirlər, yəni xərzi çıxara bildirlər, götürə bildirlər. Və əsasən də <coughs> bu da imkan verdi ki, artıq növbəti mərhələdə Azərbaycan daha çox mənfəət neftinə sahib ola bilsin və daha çox gəlir əldə etmə imkanı qazansın və bildiyiniz kimi hasilatda pay bölüşsündə Azərbaycanın payının 75%-ə qədər yüksəlməsi müşahidə olundu. Baxmələr ki, baxılar bu matris prinsipi əsasında nisbətən aşağıda baxımdan təbii ki, həm neft hasilatında artımlar oldu. Bən neft hasilatı təbi biz ötən müddətə diqqət yetirsən, fərqli illərdə fərqli hasılat biz müşahidə edirik. Bildiyiniz kimi, 2011-ci ilə qədər hasılatın artması qeyd alınıb. 2011-ci ildə Azərbaycanda 52 milyon tona yaxın neft hasil olunub və bu il neft hasilatı baxımından rekord göstərdi hesab olunur. Sonrakı dövrlərdə hasılatın hasadın pay bölüşmə prinsipinə uyğun olaraq məyən qədər azalması müşahidə olunur. Ki hazırda Azərbaycan illik 8 milyon ton neft hasil edir və güman olunur ki, növbəti illərdə və xüsusən 2024-cü ilədək Azərbaycan təxminən 32-37 milyon ton intervalında neft illik neft hasilat həddə keçirmə imkanına malik olacaq bugün 2017-ci ildə yeni əsrin yeni müqaviləsi imzalandı. Bu da həm də əsri müqaviləsinin bir davamı olaraq bildirilir. Bu növ vəddidir və Azərbaycan burada öz maraqlarını hansı səviyyədə belə deyək qoruya bildi. Təbii ki, bu vacib məqamdır. Bildiyiniz kimi, əsri müqaviləsinin son müddəti 2024-cü ildədir. Əvəllə 2024-cü il yaxınlaşır və nəticə itibarı ilə ya Azərbaycan konsorsiyumu BP ilə yeni anlaşma imzalamalı idi və ya təb ki, əmse isə qoluluşlarının və ümumiyyətlə nəzərə alsa ki, ə, yeni bir şirkətlə anlaşma imzalanmalıdır, amma ötən müddətdə və Azərbaycan hökuməti, dövlət neft şirkəti ə, növbəti dövrlərdə bütün prosesi idarə etməli idi. Amma ötən müddətdə nəzərə alsa ki, BP ilə Azərbaycan arasında əməkdaşlıq və ümumiyyətlə qarşılıqlı əməkdaşlıq formalaşmışdır. Bu baxımdan konsorsiumla yeni müqavilənin imzalanması daha məqbul hesab olunur. Azərbaycan ə, təxminən 2 il öncə Azərbaycanla BP və digər şirkətlər arasında ə yenə də sərin yeni, yeni müqaviləsi adlandırılan anlaşma imzalandı. Bu anlaşma Azərbaycan üçün əvəla anlaşmanın üstünən özəlliyi ona rəvayət edir ki, Azərbaycan ə, artıq bu anlaşma imzalanan zaman Azərbaycan XSD baxımından fərqli bir vəziyyətdə idi. Azərbaycan artıq 82 milyard manata yaxın ümmi daxili məhsul olan bir ölkədir. İnvestisiya qoyuluşları həyata keçirmək imkanı olan artıq neft sektorunda te müasir texnologiyanı gətirən və tətbiq edən bir ölkədir. Baxımından əməkgələrimiz fərqli idi. Bu bu təbii ki, anlaşmaya da təsir göstərdi. Amma anlaşmada yenə yəni, sabit və ya fix olaraq əs, əldə edilən mənfəətin tərəflər arasında 75-25% bölüşdürülməsi razılar. Yəni bu o demək ki, əldə edilən mənfəətin 75% Azərbaycan hökumətinə, dövlətə, 25% isə konsorsiyuma qalır. Digər tərəfdən isə əldə edilən dövlət neft şirkətinin payında ə 11, 11.16%-dan 25%-ə qədər artım müşahidə olunur. Və yəni bu isə o deməkdir ki, həmin 25%-in 25%, 25 yəni dörddə biri dövlət neft şirkətinə ödəniləcək. Yəni praktik olaraq dövlət neft şirkətinin dövlət şirkəti olduğu nəzərə alsaq, o demək ki, yeni müqavilədə Azərbaycanın payı təxminən 81%-ə qədər yüksəldi. Azərbaycan konsorsiumdakı şirkət payı nəzərə alınmaqla 81%-ə yaxın gəlir əldə etmə imkanı qazandı. Bu isə o deməkdir ki, ə əldə ediləm. Ya yəni neft satışından əldə edən hə 100 dolların 81 dolları Azərbaycanə çatacaq. Və də təbii ki rəqəm analizi də verəcəm. Digər tərəfdən yeni müqavilədə növbəti dövrdə 40 milyard dollar investisiya qoyuluşu razılaşdırıldı. Və həmin investisiya qoyuluşu konsorsium tərəfinə həyata keçiriləcək. Və bu neft sektoruna yeni texnologiyanın gətirilməsi və təbii ki digər xərclərin qarşılanması üçün istifadə olunacaq. Mühüm məqamlardan biri Azərbaycan ödəniləcək bonusun məbləği ilə bağlıdır. Bildiniz ki, yeni anlaşmada 3.6 milyard dollarlıq bir bonusun həyata keçirilməsi ödənilməsi. Bonus nəzərdə tutulur bonus bildiniz kimi əvəzsiz olar dövlət neft fondunun konsorsiyum tərəfinə ödənilən vəsaitdir. Müqayisə üçün deyim ki, əsrlə müqaviləsi bağlanan zaman bonusun həcmi 300 milyon dollar idi və ödənmüddətə ödənmə əsrlə müqaviləsi birinci müqavilə ilə müqayisə edəndə ikinci müqavilədə bonusun həcmi 12 dəfə artdı və bu da təbii ki, əvəzsiz olaraq, yəni neft pullarından kənar ə, Azərbaycan və Dövlət Neft Fondu 36 milyard dollar vəsaitin ə, daxil olması anlamına gəlir. Və növbəti dövrdə ə, təxminən yarım milyard tona yaxın neft hasil edilməsi nəzərdə tutulur ki, bu da ə, mövcud qiymətlərlə ə, Azərbaycana 100, 100 milyard dollar yaxın əlavə vəsaitin daxil olması deməkdir. Bu baxımdan ə, yeni müqavilə Azərbaycana əlavə olaraq 100 milyard dollar gərlər vəd edir ki, bu da təbii ki, dövlət gərlərinin formalaşması və əstabiliyi baxımından çox vacibdir. Vüqur <coughs> mənim, <coughs> növbəti dövrlərdə neftdən gələn gəlirləri hansı istiqamətdə xərcləmək daha sərfəli olardı? Təbii ki, bildiyiniz kimi birinci mərhələdə artı infrastrukturun formalaşması və infrastrukturun yeniləşməsəyə təgezdil və 2000-əsinə neft gəllərinin xərclənməsi ilə bağlı biz dövrlərə baxsa, birinci mərhələ 2014-cü ildədir. Ə, infrastrukturun formalaşması dövrü oldu. Və həmin 4 proqtor Azərbaycan da infrastrukturun formalaşması həyətində. Növbəti dövrü isə artıb mövcud infrastrukturun dəyərə çevrilməsi dövrüdür. <coughs> və təbii ki, infrastrukturun dəyərə çevrilməsi çox vacibdir və infrastrukturun dəyərə çevrilməsi üçün ə, ə, neftdən əldə edilən pulların daha çox ə, qeyri neft sektoruna yönəldilməsinə ehtiyac var və infrastruktur var və həmin infrastrukturun dəyər gətirməsinə ehtiyac var, dəyərə çevrilməsinə ehtiyac var və ə əslində 2014-cü ildən sonra aparılan islahatların da ə, məqsədi ondan ibarət idi ki, infrastruktur dəyər yaratsın və əlavə dəyər formalaşsın və bu təbii ki, təbii ki, bu mərhələli şəkildə müşahidə edilməkdir. Və sadəcə bir faktı qeyd etmək istərdim ki, ə, qeyri neft əhsalat istehsalında və eyni zamanda qeyri neft ixracatında 2015-ci ildən sonra hissələr artımlar var. 2015-ci ildən sonra Azərbaycanın qeyri neft ixracatı təxmini 2 dəfə artdı. Bəzi illərdə də 5% lik artım qeydə alındı. Azərbaycan qeyri neft ə, sənayesində və qeyri neft ümə daxili məhsulunda da artım təmir kifayət qədər yüksəkdir və bəzi hallarda Azərbaycanın qeyri neft ümü daxili məhsulundakı artım ümü ümü daxili məhsul ümü iqtisadi artımından təxminən 2 dəfə çox olur. Sənayedə qeyri neft sənayesindəki artım bir sıralarda ümmi və sənayedəki artımdan 5 dəfəyə yaxın çox olur. Bu da təbii ki ə, qeyri neft sektorunun ə, praktik olaraq iqtisadiyə payının artması ilə bağlı. Və təbii ki biz də ha neft satışlarından əldə edilən gəlirlərin növbəti dövrdə məhz bu islahatlar kontekstində xərclənməsi və üstəsən də biznesin və sahibkarların neft pullarından çıxış imkanını artırmasını təklif edir. Nəzərə alınsa ki, infrastruktur var, infrastrukturun formalaşması çox vacibdir. Çünki xarici və yerli investisiyaları cəlb etdirməsi üçün Azərbaycan infrastrukturda malik olmalı idi. Infrastruktur olmalı idi ki, xarici investisiyaları cəlb etmək mümkün olsun sahibkarlar və investisiya qoşuluşunda maraqlı olsun. Və baxulum biz Ə, təbii ki, səsən nəzərə alsa ki, dövlət və infondunun vəsaitləri daha çox xarici idarə olunur və təbii ki, biz də həm də təklif edirik ki, mənim vəsaitim və bizim təqdim etmimiz çəkiblər təxminən 2 milyardə yaxın vəsaitin Kam yerli kommersiya bankları vasitəsilə sahibkarlara təklif olunması təklif olunur və güman edirik ki, sahibkarlar daha ucuz kreditlərini verməsi növbəti dövrdə aparılan islahatların fəlsəfəsinə uyğundur, çünki məqsəd də onlarla idi ki, mövcud investisiya müəttəc çərçivəsində sahibkarlar maliyyə restoran çıxış imkanı ararsın və sahibkarlar artıq ə, mövcud ə, potensialda maliyyə potensialı istifadə etməklə daha çox investisiya qoyulu şəhitə keçirə bilsinlər. Təbii ki, yerli sektorunun inkişafında dövlətin sahibkarlara dəstəyi danılmazdır. Söz özünüz də qeyd etdiniz kimi. Cənub qaz dəhlizi haqqında da biraz danuşaq. Cənub qaz dəhlizi göstərdi ki, Azərbaycan Avropanın enerji təhlükəsizliyinin təmin edilməsində iştirak edən əsas belə deyək, ölkələrdən biridir. Bu layihənin Azərbaycan üçün əhəmiyyətindən danışardıq. Təbii ki, Cənub qaz dəhlizəsinə əsrin müqaviləsi bağlandıqdan sonra Azərbaycan bir sıra Ə, həm neft, həm yəni enerji, həm də qeyri-enerji sektorunda bir sıra layihələr imzalandı. Və təb ki, əməliyyası müzalandıqdan sonra Bakı-Tbilisi-Ceyhan kəməri reallaşdı. Daha sonra Bakı-Tiflis-Qars dəmir yolu xətti reallaşdı və ə, siz qeyd edirsiniz, təbii ki, layihə və strateji bir layihədir. Cərim Qazlar üzrənə söhbət gedir və Cərim Qazlar üzrəsi artıq Azərbaycan mavi qazının ə, Avropaya və yeni bazarlara çıxarılması almağa gəlir. Azərbaycan ə, uzun müddət neft ölkəsi olaraq tanınıb. Amma Cərim Qazlar üzrə Azərbaycan həm də ə mavi qaz ölkəsi olaraq tanıtılır və Azərbaycanın Avropa nəhər tərəfəsindəki rolunun və bütün tərəfə regionda rolunun artmasına imkan verir. Yanıq qazı ərizəsinin reallaşması asan değildi. Çünki nəzərə alsaq ki, söhbət təxminən 40 milyard dollarlıq bir investisiya qoyuluşu ilə gedirdi və bu investisiya qoyuluşlarının qoyuluşlarının təkcə Azərbaycanın payı vardı və Azərbaycan da və əysüsən nəzərə alsaq ki, neftin üzrə bazar qiymətinin aşağı düşdüyü dövrdə investisiya qoyuluşlarının tələb olunurdu, amma Bir mənalı şəkildə Cərim qaz zərxinin reallaşması Azərbaycan prezidentinin siyasi iradəsi əsasında mümkün oldu. Çünki o zaman hətta Avropanın özündə belə Cərim qaz zərxinin və xüsusən də xərç baxımından reallaşacağına inananlar çox az idi. Cərim qaz zərxisi Azərbaycan mavi qazının ə, Türkiyə və Avropa bazarına çıxarılmasını təmin edir. Azərbaycan Cərim qaz sərpsində təxminən ə, 7 milyard kubmetrə yaxın ə, mavi qazı Türkiyə 1-ci mərədə 10, 2-ci mərədə 21 milyard kilometrlik mavi qazı Avropa bazarına çıxarılacaq. Şərqi Avropa, eləcə cənb, Avropa cənb və eləcə də Avropa çarpanqaz daxilində yararlanmaq imkanına qazandı və daxilində müxtəlif ötürmək imkanları 31,5 milyard kubmetrdir və gələcəkdə həmin potensialın artırılması imkanları da var. Hı -hı. Çox təşəkkür edirəm Rəgar müəllim, gəldiniz ətraflı məlumat verdiniz. Qeyd etdim ki, biz bu gün əsərin müqaviləsiylə və eləcə də Azərbaycanın Azərbaycan iqtisadiyyatının inkişaf mərhələlərlə danışdıq qonağımız iqtisadçı alim Vüqar Bayramov idi. Siz isə real olana istinad edin.